Amerikalı məşhur aktyor Johnny Walker öldürülüb. RTV Sfera Az'a istinadən xəbər verir ki, aktyor Los-Anjelesdə güllələnib. Los-Anjeles Polis Departamentinin məlumatına görə hadisə bazar günü saat 3 radələrində West Pico Bulvarı və Site Hope küçəsi ərazisində baş verib. Məlumata görə xəstəxanaya çatdırılan 37 yaşlı Walker aldığı xəsarətlərdən dünyasını dəyişib. Qeyd edək ki, aktyor daha çox General Hospital serialındakı Brando Corbin rolu ilə tanınıb.